Mən eləmişəm. Səbəb? Səbəb yığışdıra bilmirəm. Qarşılana bilmirəm, nə qarmalıyam? Qınasınlar, qınyanın başına gəlsin. Mən görən günü görsün. Bərdə rayonunda yetkinlik yaşına çatmayan 2003-cü il təvəllüdlü gənc qız zorakılığa və istismara məruz qalıb. Bu xəbər sosial şəbəkələrdə gündəm oldu. Ona nə ehtiyacdır, mən eləyirəm. Yeməkdir, içməkdir, gəl gedək mənim xaladəyirəm, başlıyorum, mənim nə yemək istəyir o əzizdə orada. Hər bir şeyim var. Otursun evin içində də, nə çıxmasın. Burada çölə çıxdın, sən dövsən. Baş gedir, istəmir, geçsin. Qonşu kimi belə yaxşı tanıyıram, amma başqa şeyi bilmirəm. Anasını niyə qızı bağlamışdı? Bilmirəm valla. Vallahi bilmirəm, mən xəstə adamam. Mən heç nə xəbərim yox. Bir dənə səbəb o da anasını eşitmək. Başqa heç bir şey yoxdur. Ay pis yola düşmək, ay nəcət. Heç 18 yaşa təzə keçib. Anamı eşitmir. Problem budur, ona görə də acı tutdu, getdi zincirləri bağladı. Məlumatla əlaqədar rayon polis şöbəsinin istintaq əməliyyat qrupu hansı yerində olub? İlkin araşdırmalar zamanı müəyyən edilib ki, qızın anası Şəlalə İsmailova və onun tanışı Ruslan Rızaevlə birgə yaşadığı evdə yetkinlik yaşına çatmayan qızı tərbiyyələndirmək məqsədi ilə sanitar qovşaqda ayağını zəncirlə dəmir boruya bağlayıblar. Faktla bağlı adı çəkilən şəxslər rayon polis şöbəsinə gətirilib, onların izahatları alınıb, müvafiq ekspertizə təyin olunub. Araşdırmaların nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək.